Bu öyle bir prosedürdür ki 39. madde Avrupa İnsan Hüquqları Konvensiyasının 39. maddesine esasen her bir şəxs her hansısa bir devlete karşı veya da her hansı bir devlet başka bir devlete karşı müvəqqəti təminatlar vəsatəti təqdim edə bilər. Burada dövlətlərə qarşı bu mexanizmin işlətməsi çox az, çox nadir hallarda olur. Bu deyərdim ki, bəlkə Azərbaycan, Ermənistanla Azərbaycan arasında olan bu ikinci münaqişədən əvvəl Gürcüstan Rusiya qarşı bunu tətbiq etmişdi və o vaxta qədər isə demək olar ki, çox az, nadir halda tətbiq olunan bir mexanizm, yəni dövlətlər arasında. Bu ikinci Qarabağ müharibəsindən sonra bu mexanizm dövlətlər arasında daha geniş istifadə olunmağa başladı, Azərbaycan və Ermənistan. Onu da qeyd edim ki, bu cür mexanizmlər sadəcə Avropa İnsan Hüquqları Məhkəməsi qarşısında deyildi. Hətta Haqada yerləşən beynəlxalq məhkəmə qarşısında da həyata keçirilirdi. Burada Avropa İnsan Hüquqları Məhkəməsi qarşısında sadəcə Ermənistan Azərbaycana qarşı deyildi, həm də Azərbaycan Ermənistana qarşı bu cür mexanizmlərə əl atmışdır. Məsəl üçün, Azərbaycanın 2021-ci ildə verdiyi vəsatətlərdən biri ondan ibarətdir ki, 2020 və 2021 ondan ibarət idi ki, Ermənistan Azərbaycan ərazisində olan qeyri-qanuni hərbiçilərini çıxarmalıdır. Yəni, Ermənistan Azərbaycan ərazisində hərbiçilərin saxlamasına Avropa Məhkəməsi təpki göstərməli idi. Bundan başqa həmin şəxslərə, həmin qruplara silah ötürməsi ilə bağlı Azərbaycan istəmişdi, Avropa Məhkəməsindən tələb etmişdi ki, Ermənistanı məcbur etsin ki, həmin şəxslərə, həmin hərbiçilərə silah verməsin. Və əsası, ən önəmli məsələ bundan ibarət idi ki, müharibə zamanı Ermənistanın Azərbaycan şəhərləri üzərinə atılan bombalar atdıqları zaman, o zaman da Azərbaycan Ermənistana qarşı belə bir vəsatət vermişdi. Və bununla bərabər, yəni Ermənistan da eyni mexanizmaya müraciət etmişdir. Yəni bu ilk dəfəm deyildi. Bu 2000 səhv eləmirəmsə 2019-cu ildən bu tərəfə Ermənistan bir neçə dənə belə vəsatətlər təqdim etmişdi. Və sözsüz ki, bu mexanizmin çətinliyi odur ki, bu mexanizmə hər bir hallarda Avropa İnsan Hüquqları Məhkəməsi tərəfindən müsbət münasibət bildirilmir. İstər şəxslər ölkələrə qarşı olsun, istər ölkələr arasında bu mexanizmi əl atdıqları zaman adətən çox hallarda Avropa Məhkəməsi bu vəsatətləri rədd edir və işin məğzinə daha geniş formada da, daha klassik formada bəlkə də belə desək daha düzgün olar, Avropa Məhkəməsi tərəfindən baxılmasını təqdim edir. Yəni sizin vurguladığınız bu sonuncu vəsatətin rədd olunması da bu cür bu məntiqlə, yəni bu məntiqin davamıdır. Avropa Məhkəməsi sözsüz ki, bir dövlətə hər hansısa bir siyasi və hərbi baxımdan hər hansısa bir ötəliklər üzərinə məcburiyyətlər götürməyə yəni onun siyasətinə uyğun deyildir. Yəni bu cür mexanizmi qəbul etmir və Avropa Məhkəməsi üçün ən yaxşı, ən necə deyim, istənilən forma odur ki, dövlətlər bir-birlərinə qarşı normal prosedurla müraciət olunsun.